9 may qələbə günüdür. Mövcud vəziyyətlə əlaqədar olaraq Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəzov müharibə veteranları ilə onların evlərində görüşüb. Faşizm üzərində əldə olunmuş qələbə münasibəti ilə təbrik edib, ən xoş arzularını çatdırıb. Bayramımız mübarək olsun. Bu sizin gül dəstəniz. Bu sizin hədiyənizdir. Veteranlara qiymətli hədiyələr və pul mükafatları verilib. Həmçinin qələbənin 75 illiyi münasibəti ilə yubiley medalları təqdim olunub. Medalın vəsiqəsi. İkinci Dünya Müharibəsində şərəfli döyüş yolu keçən Azərbaycan övladlarının heç vaxt yaddaşlarından silinməyən qəhrəmanlıq və şücaəti gənc nəsil üçün əsl vətənpərvərlik nümunəsidir. Çıxış edən veteranlar keçdikləri şərəfli ömür yolundan danışaraq öz xatirələrindən söz açıb, onlara göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə minnətdarlıqlarını bildiriblər. Deməli, müharibə qutaranı qutarmışdır. 3 il qaldım orada müharibədən sonra. 42-də getmişəm, dekabrdə, 48-də mart ayında qayıtmışam. 54-cü ildə də gəlmişəm Sumqayıta. Əlmin qovatda işlərdə 42 il stajım var orada. Sumqayıtın qarınmoy veteraniyam. 65 ildir, neçə ildir Sumqayıtdayım. Sağ olsun İlham Əliyev. Bizə çox-çox hürmət edir, yadından çıxartmır həməşə. Öz nəzərət altında saxlayır. Bildirək ki, Ulu Öndər Heydər Əliyev 1993-cü ildə Respublikamıza rəhbərliyə qayıtdıqdan sonra o zaman unudulmaqda olan 9 may qələbə gününün yenidən dövlət bayramları sırasına daxil edildi və bu gündə Heydər Əliyev siyasi kursunun layiqli davamçısı Prezident İlham Əliyev tərəfindən 2-ci Dünya Müharibəsi veteranlarının sosial müdafiəsinin gücləndirilməsi sahəsində böyük işlər görülüb. Azərbaycan faşizm üzərində tarixi qələbəyə samballı töhfələr verib. Bu şanlı qələbədə böyük payı olan Azərbaycan xalqı cəbhəyə 600 mindən çox oğul və qızını yola salıb. Onların təxminən yarısı döyüş meydanlarından geri qayıtmayıb. Mən Krasnodarda düşdüm 77-ci diviziya. 224-cü polka. Komandirimiz də, rota komandiri də erməni qoymuşdular. Babayan erməni var idi. O bizi çox incitdi, ermənilər. Bizim əsgərlərin, elə Azərbaycan əsgərlərinin çoxusu xəlbətə salıb vırırdılar. Orada, mən orada yaralandım. O, Ukraynadan. Başımdan yaralandı, bir də qıçın burasından. Qeyd edək ki, həmin müharibə zamanı göstərdikləri igidliyə görə 130-dan çox Azərbaycan vətəndaşı Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb, 170 mindən çox əsgər və zabitimiz isə müxtəlif orden və medallarla təltif edilib.